İsa bu sözləri söylədikdən sonra ürəyi təlaşa düşdü və şəhadət edib dedi. Doğrusunu sizə deyirəm, sizlərdən biri mənə xəyanət edəcək. Şagirdlər onun kimin barəsində danışdığını bilməyib, çaşqınlıq içində qalaraq bir-birlərinə baxdılar. Şagirdlərdən biri, İsa'nın sevimli şagirdi onun köksünə sığınmışdı. Şimon Peter həmin şagirdə işarə elədi ki, kimin barəsində danışdığını ondan soruşsun. Həmin şagird İsa'nın sinəsinə əylərək ondan soruşdu. Ya Rəb, o kimdir? İsa cavab verdi. Bu çörək tikəsini batırıb kimə versəm, odur. Tikəni batırıb Şimon İskariot oğlu Yahudaya verdi. Yahuda tikəni alan kimi şeytan onun içinə girdi. İsa ona, Nə edəcəksənsə tez et, dedi. İsa'nın bunun niyə ona söylədiyini süfrədə oturanların heç biri başa düşmədi. Pul qutusu Yahudada olduğu üçün bəziləri güman etdi ki, İsa ona, bayrama bizə lazım olan şeyləri al, yaxud yoxsullara bir şey ver, deyir. Yahuda tikəni alan kimi dərhal bayıra çıxdı. Artıq gecə idi.